Demek ki SG2 C variantı güven 5-8. Buyur. Qatetlər 96 sm və 180 sm olan düz budaqlı üst budağın ipdən uzun 2 sm olar. Bəli, üst Mən bucaq neçə? düz budaqlı Yine bir üst. tane düz bucaq, üst bucaq çəkirik. Düzdürmü? Bəli. Katetləri qeyd edirik. Bütün fikrini yazırıq. Necə idi? 96 kvadratın üzərinə 180 kvadratın gəlir. Aysa. Neçə almısan? Evdə 41.600. evdə işləmirsən də yəqin ki. Cavabı neçə almısan? Bəli. 204. Bəli, 204 edir. Çünki 96'nın kvadratı 9216 eləyir. 180'ın da kvadratı eləyir 32400. Bundan da 9216'ını toplayanda eləyir 41616. Onu da 2 altına salmışsan 204. Kim? Perimetri 90 sm olan düz budaqlı üst budağın katetlər biri 9 sm olarsa ipton uzunluğunu tapın. Aysa katetlerden biri 9'u yazdım. Yəni ora 9-sa 6 da 9-dur. Bak, beraber olduğunu demir. Perimetre sadece 90 olduğunu değil. A-nın Burası kvadratı ilə S'dir, B-nin burada kvadratı B'dir. bərabərdir C-nin kvadratı. Bəli, 81 Yəni üstə 81 gəlsin. üzərinə B'nin gəlsin B-nin kvadratı kvadratı bərabər S'nin bərabər kvadratı. C-nin kvadratı. Bir de 9 başka üzərinə bir gəlsin şartımız B, var. 9 üstə gəl, B üstə gəlsə bizdə 90 B oldu. bərabərdir 90. B üzərinə gəlsin C də bərabərdir 81, B də bərabərdir 81-dən çıxırıq C-ni. 81 üzərinə gəlsin 81 çıxılsın C kvadratı bərabərdir C-nin kvadratına. 81'in üzerine de gəlir 6561'i çıxırıq 162 C-ni. Üzərinə də C-nin kvadrat gəlib bərabərlik C-nin kvadratı. Yəni eləyir 41. Bəli, bu yolla da tapmaq olar, doğru. Yəni burada biz belə bir şey aldıq da, sistem tənliyi aldıq ki, B üstə gəlsin, C bizdə 81'dir. Bu tərəfə də keçirəndə C çıxılsın B, C üstə gəlsin B, o da 81'dir, düzdürmü? Bəli. Muxtəsər vurmaq üstüdür çünki. Burada da B plus C'nin 81 qoyanda C çıxılsın B bərabər olur 1'ə. Yəni B C-yə bərabərdir, belə deyək. Səndən nə istirdi? Hipotenuzu istirdi da. O derece Bəli, neçə? hipotenuzu Bəli, 41 eləyir. 41. Doğrudur. 3. Diametri 30 sm olan çevrənin mərkəzindən 9 sm məsafədə yerləşən vətən uzunluğunu tapın. Mən burada kök altının 15'in kvadratından çıxırıq 9'un kvadratının. Diametr Diametri əgər 30'dan 30'dursa yarı radius bölürəm. nə qədərdir? Birinci onu tapaq da. 15. Mən 2'ye Bəli, bölü tapırıq. bəli 15'tir. Sonra çevrədir və çevrənin mərkəzindən 9 santimetr məsafədə yerləşən vətən uzunluğunu istəyir. Mən 9 15'in kvadratından 9'un kvadratını çıxırıq. Radiusdakı 15'ti bilirsən. Eləyir mənim 144. Yəni 12. Niyə 225 ilə 81'i Mən toplasaq? topluyorum. Mən çıxmışam. Nədən nəyə çıxmısan? Mən 15'dən 9'u. 225'ten 81'i çıxmısan da belə deyək. Bəli. Diametr 30'dursa, radius 15 tapmısansa, məsələn tutaq ki, radiusumuz 1 olsun. 15 məsələn. Buradan şəkil onu düşürəcək. Axı onda da 225'ten 81 çıxanda 144, 12 alırsan. Vətənin uzunluğu deyəndə 12'ni də 2'yə vurmuşsan da yəqin ki. 24 olur. Elə etmirsən də yəqin. Bəli. Aha. Onda belə yazırıq. Deməli bizdə burada radiusumuzu 15 götürəcəyik.
15'in kvadratından tutub 9'un kvadratına. Yəni 225-dən 44. 144. Bu da 12 elədi. Bətər də deyəndə buradan bura. 12 də buradır. Eləyir 24. Yəni D variantı. Sonra növbəti. 4'də diaqonal alt köşə altında 2 sm olan kvadratın perimetrini tapın. Mən burada diaqonal bərabərdir A köşə altında 2. Aysa A kök altındakini bərabər edirik 6 Yəni kök A da altındakı. bərabərdir 6-ya. A da Bəli, bərabərdir tərəf 6-ya. tərəfdə 4'ü də 6. vuraq 6, 24. Bəli, perimetrdə olacaq 24. 5. Şəkillər əsasən trapesiyanın perimetrini tapın. Sən əvvəlcə gəl, trapesiyanın fikir versən, oturacağı verilib. Böyük bir. Oturacağını tapa bilərsən. Sonra kiçik oturacağı da 39 buradan bura qədər olandısa 14-dürsə, buradan bura da 14-dür. Düzdürmü? və mən aşağı mənim toplayanda eləyir 39. Aha, aşağı tapdıq 39, yuxarı oturacağımız 14, aşağı oturacağımız 39. Onda bu tikər tərəflə tapaq ki, sonra perimetr deyəndə hamısını toplayaq. Fikir versən, bura 15'dir, bura 9'dur. Onda buranı tapa bilərsən. Yəni Yəni 12 eləyir. 4 yəni 15'in 12. kvadratından 225'ten yine de nəyə çıxarıq? 81'i çıxarıq. Buradan biri. 144, burada 12 edir. Aysa düzbucaqlıdır. Deməli, burada 12'dir. Qarşı tərəfləri bir-birinə bərabərdir. 14, 14'də 12, 12'yə bərabər. Onda yan tərəfi tapmaq asan. 12'nin 10, 10, kvadratına yəni 10 kvadratını toplayırıq. Yəni eləyəcək 400, o da 20. bəli, 420. Burada oldu 20. Perimetr deyənə nə edirik? Mən perimetrini deyəndə mən Bütün tərəfləri 20'nin topluyor. üzərinə 14, bütün tərəfləri toplayırıq. 20 üzərinə 14, üzərinə 15, üzərinə də 39 eləyir 88. Aferin. 6. Şəkillər əsasən x-i tapın. Mən burada Yadındadır, mən burada demişdim müəyyən bir hündürlüyü indiririk. Yəni hündürlüyü 21 ilə indiririk. 9 toplayanda normalda 30 eləyir, düzdürmü? 30'u da 2 yerə bölsək, tən yarıdan indirdim. 15 bura qalır, 15 də bu tərəfə qalır. Yəni buradan bura 15-dirsə, buradan bura da 15 olmalı. Bəli. 9 buradırsa, 15-dən 9 çıxan neçəsi qalır? 8'i. 6'sı. Deməli, bura 6 imiş. 21-dən 6 çıxana neçə qalır? 21'den 6 çıxanda 15. 15. Deməli, burada neçə imiş? 15 imiş. Hamısını tapdıq. Düzdürmü? Bəli. Məndən nə istəyir? X istəyir. Bura 10, bura Mən 6. 15 ilə onun kvadratını. 100'dən 36'ını çıxıram. Bu düzbucaqlı üçbucaq da, bax bu hissə. Bu balaca hissə düzbucaqlı üçbucaqdır. Bəli. 100'dən çıxıram 36'nı, geriyə qalır 64. 64 da nəyin kvadratıdır? 8. Bəli, burada oldu 8. X'in kvadratı da bərabərdir. 8'in kvadratı üstə gəlsin 15'in kvadratına. 15 vurulsun 15, 225. 8'in de kvadratı 64. O değil 289. Oradan da kök alanda x'i tapırıq neçə? 17. 17. Bəli. Bu tərəfdən də işte sən yeni şey alırsan. Mesela 8'in kvadratı ilə də bu 15'in kvadratını toplasan iyi şey olur. Bu digər çıxacaqdı da. Yəni cavab olacaq sevən. 7. Şəkil əsasən AB-nin məsafəsini tapın. Bəli, AB məsafəsi buradan bura qədər olan məsafə. Mən 2 dənə düzbucaqlı üçbucaq almış. Aysa, 2 dənə düzbucaqlı üçbucaq almış. Ona görə Mən 5 gəl ilə 4 birlikdə toplayırıq. buranı köçürdək bura. Məsələn, bura 4-dürsə, burada 4-dür. Qaydaya görə. Bura 12-dirsə, burada 12-dir. Düzdür? O formada Bəli. köçürdük, tapırıq.
Gəl köçürdək, görək tərəf neçə idi. Məsələn, bunu köçürtdüm, 5 idi. Bunu köçürtdüm, 12 idi. Onda 4 ilə 5 topla neçə edir? 9. 9. Burada 12. Bax, buradan bura 9'dur, buradan bura 12'dir. A ilə B-ni birləşdirsək olur düzbucaqlı üçbucaq. Yəni 9'un kvadratı ilə 12'nin kvadratını toplamalıyıq ki, biz AB xəttini tapaq. O da bayaq orada hesabladım. 144 ilə nəyə toplayırıq? 81'i. Bəli. O da 225, Və 225, 225, 15. 15. Sonra növbəti. Üçbucağın tərəfləri 10 sm, 17 sm və 21 sm olarsa, B tərəfindən çəkilmiş hündürlüyü tapın. Bir dənə üçbucaqdır. Tərəflərimiz verilib 10, 17, 17, 21. 21 aşağıda götürdüm ki, böyük tərəfi Böyük çəkilmiş tərəfindən hündürlüyü tapa bilək. Aha. hündürlüyü tapın istəyir. Amma Hə. 21-i 2 yerə böləcək, yoxsa? Sən yerə bölmə. Ümumi 21 isə məsələn biri x-dırsa, biri 21 çıxılsın x demək. Yəni o mənada. Çünki onları onsuz da toplayanda 21 verir sənə. Bu hündürlüyü də tapmaq üçün 17'nin kvadratı məsəl üçün bərabər olmalıdır. H-ın kvadratı üstə gəlsin 21 çıxılsın x-in kvadratı. Digərində də eyni qayda. 100 bərabər olmalıdır. X-in kvadratı plus H-ın kvadratı. Sonra da aparıb qoyursan yerinə əlaqələndirirsən, tapırsan. Eləyək. Məsələn 17'nin Bəli. kvadratı neçə elədi? 289. 189. Üstə gəlsin. 21 çıxılsın x-in kvadratı bərabərdir H-ın kvadratı. Və digərini düzbucaq, üçbucaqda. 100 bərabərdir x-in kvadratı plus h-ın kvadratı. Və açırıq bunu. Müxtəsər Bəli. olmaq istiyorum. Açanda olacaq 289 üstə gəlsin. 21'in kvadratı. Eləyir 441 çıxılsın. 21 vurulsun. 2 vurulsun x. Yəni 42x üstə gəlsin x-in kvadratı. Bu da bərabərdir h-ın kvadratına. Bura qədər aydın oldu. Bəli. 289 ilə 441'i toplayıram. Eləyir 730. Çıxıram 42'ni. Eləyir 688. Deməli, x-in kvadratı üstə gəlsin 688 bərabər oldu h-ın kvadratına. Buradan da məsələn birini tapaq, o birisindən əvəzlənir. Məsələn, buradan tutaq ki, tapıram x-in kvadratını. X-in kvadratını tapanda 100 çıxılsın h-ın kvadratı olur. Gətirib qoyuram yerinə. 100 çıxılsın h-ın kvadratı üstə gəlsin 688 bərabərdir h-ın kvadratına. Bu da aynı oldu. Bəli. 688 ilə 100'ü toplayıram. 788 bərabər 2h-ın kvadratına. 788'i 2'ye bölürəm. 394. Ama onun kök altında olanda olmadı. Yerlerini değişik götürək onda. Buranı x götürək, buranı 21 çıxılsın x götürək. Tərsin olsun. Belə alınmadı. Yəni 289 bərabər olsun x-in kvadratı plus h-ın kvadratına. Aynı oldu. Bəli. Bunu 289 götürək. Yəni buradan x-in kvadratını tapanda 289'dan çıxırıq h-ın kvadratına. 17'nin kvadratından. Onda buradakı digər tərəfdən hesablayan nətər olur? 100 üstə gəlinsin. 200, yox. 441 441, çıxılsın 42, 42x. üzərinə gəlsin x-in kvadratı. Bəli. Bunu da hesablasa, o da bərabərdə h-ın kvadratına. Bunu da hesablasaq, 441 ilə 100'ü toplasaq, eləyir 541. Deməli olur 541
1 üstə gəlsin. Mən deyirəm axı niyə alın? Biz bəyək bura 42 yanı x qoymamışıq. Səmra sadəcə çıxılsın 42 yazmışıq. Elə ki rəqəmlə İndi ifadə eləmişik də onun x-i də var idi axı. bəli. Buna görə də alınmıyor Allah. İndi alınacaq. Deməli burada x-in kvadratının yerinə gətirib qoysaq 289 çıxılsın h-ın kvadratına. Heron düsturundan istifadə edəcəyik biz burada. Deməli, Heron düsturumuz bizə necədir? S bərabərdir. Kök altında P vurulsun. P çıxılsın A, P çıxılsın B, P çıxılsın C. Qay dəftərinə qeyd Olsun. edəcəksin. Heron düsturu. Üçbucaqda sahə düsturu. İndi mən perimetri tapıram. Perimetrdə yarım perimetrdir. Tərəflərin cəminin yarısıdır. Toplayıram. 10 üstə gəlsin 17, üstə gəlsin 21, bölünsün 2. 48, 48 ilə 2-yə böləndə 24. Yarım perimetri 24 tapır. İndi sahəni tapmaq üçün qoyuram kökün altında. 24 vurulsun. 24-dən çıxıram bir dəfə 10-u. Eləyir 14. 24-dən bir dəfə çıxıram 17-ni. Eləyir 7. 24-dən bir dəfə də çıxıram 21-i. Eləyir 3. Deməli, kök altından çıxardırıq. 7056-dan da çıxacaq 84. Sahəni tapdıq 84. Böyük tərəfə çəkilmiş hündürlüyü istəyir. Hündürlük düsturumuz da 2s bölünsün A-dır. Yəni, sahəni 2-yə vurub bölürəm nəyə? Həmin o böyük tərəf neçə idi? 21. 21-ə. 84 ilə 21 qısar gələcək. Qalacaq 4. 2 ilə 4-ə vuracam. Eləyəcək 8 santimetr. Yəni 8-ə uyğun olacaq cəbəl. Aynı oldu. Bəli. Burada sadəcə düsturdan istifadə etdik. Heron düsturundan, yarım perimetr düsturundan və böyük tərəfə çəkilmiş hündürlük düsturundan. 9. 9-da şəkilə əsasən deyir x-i tapın. Tapın. Birinci 12 ilə 6-ını toplayaq görə yükünüz nə qədərdir? 18. 30 dərəcə bucaq qarşısındakı katet nəyə bərabər idi? Hipotenuzun yarısına. Hipotenuzun Yəni burada yarısına. oldu neçə? 9. Onda buranı tapa bilərsən. 18-in kvadratından çıxarsan nəyi? 9-un kvadratını. 324-dən 81 çıxarsan eləyər neçə? 243. Yəni burada kök altında 243-dür. Aynı oldu. Bəli. Sonra indi nə istəyir bizdən? X istəyir də. Alacaq X-a. Bir də digər üçbucağa baxaq. Burada da bir dənə düzbucaqlı üçbucaq var. Fikir verirsənsə. Yenə də 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabər olur. Yarısına bərabər. Bəli. Bunun yarısı kimi götürürsən, yəni kök altında 243 bölünsün 2 kimi götürəcəksən. Buraya elə ki, bax düzbucaqlı üçbucaqda hipotenuz kök altında 243-dür da. Katetdə 12-dir. Və yaxud da buranı tapmaq istəyirsənsə, eyni şeydir. Kök altında 243-dən, yəni 243-dən çıxırsan 12-nin kvadratını, yəni 144-dür. Aynı oldu. Bəli. Onu da kök altına salanda o kök altında 99. Bunu tapdım. İndi bura var, hamısını tapmış. Bizdən bir dənə x istəyir. X-i nə tərtib? Tapanda. Mən hamısını Deməli 243-dən nə çıxdı? 9 kök altında 3 çıxdı. Düzdürmü? bəli. Bunu da bucaqlarını yazsaq, bura məsəl üçün 90-dırsa, bura da 90-dır. Bura 30, 90, onda bura qalır 60 dərəcə. Düzdürmü? Bəli. Onda burada qalır 120 dərəcə. 4 bucaqlının da bütün bucaqların cəmi bizdə neçə dərəcədir? 360-dır. 120-dirsə, onda burada qalır 60 dərəcə. 60 dərəcə də biz demişdik ki, kök altında nə qədər fərqlənir? 3 qədər.
Kök Ona altında görə çıxır. x-imiz də olacaq neçə? Kök altında 3. Aynı oldu. Bəli. Sonra 10. Bərabəryanmış buzağın yan tərəfə çəkilmiş hündürlüyü yan tərəfi təpədən başlayaraq 8 sm-lik və 9 sm-lik hissələrə ayırırsa, yan tərəfə çəkilmiş hündürlüyü neçə santimetr olar? Hı -hı. Dən 8 ilə bərabər 9 yanlış toplayanda bucaqdır. 17. Yan tərəfə çəkilmiş hündürlükdür. Yan tərəfi təpədən başlayaraq 8-9 santimetrlik hissələrə ayırır. Yan tərəfə çəkilmiş bax bu hündürlüyü istəyir. Burada onsuz da bilirsən ki, ümumi 8 ilə 9-un cəmidir. Yəni 17-dir. Neçə almısan? Səmrə E, 10-cu. 15 almışam. Bəli, necə elədin? 17-nin Mən kvadratından çıxdın 8-in nəyi? kvadratını tutdum. 8-in 225, o kvadratı. da 15. İki yüz səksən doqquzdan da çıxırıq 64 deyil, 225. O da O da 15-in 15-in kvadratı. kvadratda, düzdürmü? Bəli. 11-ə bax. ABC bərabər tərəfli çizən də A bu 15. DY BC DY perpendikulyar BC və AD böl DC bərabərdir 1/4 nisbətində olarsa, BY neçə santimetr olar? Mən B-dən aya 15-dirsə, B-dən C-yə də 15-dir. Bərabər tərəfli üçbucaq dediyinə görə. Deməli, burada nisbətlər x4, x-sa, düzdürmü? Onları toplayıb İlk 5x A bərabər eləyəcək eləməliyik 15. 15-ə də, düzdürmü? X-i Qala tapırıq eləyəcək 3. 5. X-i tapırıq 3. Bəli. Onda bura 3-dür. Bura neçədir? 12-dir. B-də Bunu 12. tapdıq. Sonra DC-ni də bölürük 2-yə bərabərdir 12-yə. 12 də 2-yə bölürük 6. deməli, B-yə YS neçə? YS-də Y-si 6. 6-dır. Aha. Onda B-yə nə qədər qalır? 15-dən 16-ya çıxırıq 9. Afərin. Çünki o pişik bərabər tərəfli üçbucaq idi. 15-dən də 6-nı çıxırsan 9. Hı. 12-yə də bax ağılı. Uyğunluğu müəyyən edin. Alfa bərabərdir 30 dərəcə olarsa, mən 2 kök 30 altında dərəcə bucaq 6-nı vurur qarşısındakı 2-yə. katet hipotenuzun yarısıdır da. 2 Onda kök altında x-imiz 6 2-yə. onda x-imiz neçəymiş? Bunun 2-yə vurulmuşu. 4 4 kök kök altında altında 6. 6. 1-ə gedəcək C. İndi 45 ilə işlə. 5 dərəcə. 4 kök altında 3. 45 isə digər də 45 olacaqdı. Onda bərabər yanlı üçbucaq olacaq. Bura 2 kök altında 6, orada 2 kök altında 6 olacaq. Onda x-i tapmağa nə var? Bunların kvadratları. 4 kök altında 3. Yəni belə deyək də 24 ilə 24 topladın 48, düzdürmü? 48 də saldın kökün altına. 16 vurulsun 3 kimi 4 kök altında 3 oldu. Sonra indi bir dənə qaldı 60 dərəcə ilə işləmək. 60, 30. Yenə 30 dərəcə e, bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabər. Ora x-dırsa, bura x bölünsün 2-dir. X-in kvadratından çıxmalıyıq x bölünsün 2-nin kvadratına. Yəni x kvadrat bölünsün 4-ü bərabər eləməliyik 2 kök altında 6-nın kvadratına.
Yani 4 köşe 24'e. 3x kvadrat bölünsün 4 beraberdir 24. Oradan da x kvadratını tap. 4 köşe altında 2 Bəli, cavab olacaq Y variantı. Y. Bu qədər.